İşğal altında olduğu illərdə 19-cu əsrin Azərbaycana bəxş etdiyi görkəmli simalardan, şəxsiyyətlərdən biri, şair, rəssam, xəttat, musiqi nəzəriyyəçisi, Qarabağ ədəbi mühitinin inkişafında özünə məxsus rolu olan ensiklopedist alim Mir Möhsün Nəvvabın Cıdır düzü ərazisində yerləşən məzarı ermənilər tərəfindən tamamilə dağıdılmışdı. Prezidentin köməkçisi Anar Ələkbərov məlumat verdi ki, Heydər Əliyev fondu bu ilin mart ayından ərazidə müvafiq işlərə başlayıb və qəbrüstü abidəsi bərpa olunub. Qeyd edək ki, bu il görkəmli alimin anadan olmasının 190 ili tamam olur. Heydər Əliyev fondu tərəfindən aparılmış bərpa işləri alim və şairin xatirəsinə ehtiram, eləcə də mədəniyyətimizin qorunub saxlanılması istiqamətində görülən işlərə daha bir töhfədir.